Hmm, salam əziz izleyicilərim. Bu gün hansı mövzulara danışacağıq? Qoç qatımından koordinatda qoç qatımına haqqında məlumat verəcəm sizə. Videoya çəkməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Qoç ə, qatımı ə, zamanı ə, biz nələrə diqqət yetirməliyik? Qoçlarımızı müəyyən yaş ə, dövründə Bu 2 yaş, yarım bir yaş üstü olan qoçları misal e, götürə bilərik ki, qoç qatmından istifadə edir. Qoça heyvan hazırlayarkən e, birinci növbədə e, trans e, aşağı dərəcədə çox kök olan qoçu erkəyi götməli e, deyil, yaxıldı e, görürük quzu Quzu, ə çiək quzu yaxşıdır. Damazlığa ə, girər. Bunu bilirsiniz, ki, bardaqdakı ki, kimi ə, çox çüçəkmir. Bardaqda Ağ qala. Bardaqdakı ki, kimi çöçəltsək biz buradan nəticə götürə bilmərik. Faizdəbiz bizim aşağı Ay, düşməyə ə, doğru gedə. Bilə bunun üçün əgər yenə deyirəm seçdiyimiz quzulu erkək quzu, quzu qoştuğa yarayırsa bunu ən azından ə, 4 ay ərzində, 4 ay ərzində tam şəkildə, full şəkildə ə, biz ha baxırıq 6 ay ərzində anasına, ə, ə, əmir 5-6 ay ərzində. Ondan sonra isə ə, biz ona çox aşırı dərəcədə yem verib, çökatməyə doğru getmirik. Qoçumuz bizim hazır olur. 1 yaş yarımında ocaq qoç, ə, tam istədiyimiz kimi döyülü yata bilər, döyülüyə keçidə bilirik. Onun üçün isə ə, biz əvvəlcədən 50 üçün qabaqdan 50 gün qabaqdan əgər aşılama vaxtı gəlibsə, qoçları Mə 24dan hazır. Ə, ə qoç atırıqsa, bu zamanı biz nə yeyəcəyik? 50 gün, 60 gün qabaqdan ə, biz qoçumuza xüsusi bir fikir ə, veririk ki, qoç daha yaxşı ə, bizə düllük tolla bilsin. Bunun üçün isə ə, biz proteinli yemlə yox, enerjili yemlə fayda etməli, qoçu ayrı saxlamaalıyıq. Çünki qoç ə, qoyunların ana atlarının içə Olduğu zaman, e, də olduğunuz zaman o qətərdə bizim istədiyimiz kimi e, qızğınlığa e, gəlmir. Niyə görə gəlmir? Çünki ana qoyunlar özlərindən e, i ifras e, edir edə. Yəni da e, bir-birindən xoşları e, gərən kimi olur da. E, bu da o iyni hiss elir. O qədər onlara maraq e, yaratmır. Hər iki tərəfdən e, söhbət edirəm. Buna görə tam şəkildə biz istədiyimiz e, işdə olmaz. Qoçlar tamis ayrı saxlanmalıdır anacılardan e, və 2 ayar də yaxud da 5 gün ərzində xüsusi yemlənmə aparılmalı. Xüsusi yemlənmədə biz enerjili yemlənmə istifadə etməliyik. İstəyir qarqadalı olsun, istəyir arpa olsun, istəyir az miqdarda ə, buğda olsun. Bu nar qarşılanan bir yem hazırlayıb düzəldib qabaqlarla ketməlik. Bu belə böyülərsə məndən qalsa rasion hazırlamalıdır və rasionu mən hazırlayıram və yemin tərkibində belə qatqı olmalı olmalı. Yemi aşırı dərəcədə verməyin yenə deyirəm lazım deyil qoçlarda çünki səbəb ondan ibarətdir ki, mən bunu kökəltməyə yox, toxunluq üçün hazırladıramsa gündəlik olaraq 150 qramdan 200 qram arasında 5 baynlara 21 ml enerji zeratindən yüksək olan yeməlməliyik. Bu o cə qatımın da hazır bu vaxta gələnə yaxın isə bir 5 gün, 6 gün qalmışsa göstərirəm. Biz bunlara bişmiş yumurta yarsını səhər yarsını axşam yedizdirik 5 gün 6 gün ıı, qalmış bunu nəzərdə tutdikdə daha qızğın vəziyyətə gəlir və dördullamaları isə yəni atmaları tutması çox olur faizimiz bizim yüksəldi. Bunun üçün isə yenə deyirəm mütləqvi şəkildə qızğınlıq vaxtını biz 50 gündən qabaqdan rej hazırlamalıyıq qoçumuzu. Həmçinin də anaç qoyunlarda nə isə, əməyin miqdarda 50 qram, 60 qram az miqdarda ə, biz yenə qovur ki yem verməli, bu çarxda enerjisi yüksək olan, güvətli yem verməliyik ki, bizim anaq qoyunlarımız da daha yaxşı döl tutsunlar və qoçdağın biz yararlana biləc. Burada da hələ 2 həftədən qaba biz anaq qoyunlarımızı hazırlaya bilərik və bu anaq qoyunların hazırlanması, əgər biz otardıqsa, yaxşı yerdə otarmağımız məsləhətdir görürəm. bu e, enerji toplayabilsinler. Ümit e, sistemi daha güçlü olsun. Çünkü e, bizde koyunların e, toxumun tutması üçün nitlikli şəkildə ananın faiz dərəcələri istim olmalıdır. Faiz dərəcə deyəndə nəyə nəzər tuturam? Çəkici zəhətindən. Çox aşırı dərəcədə çəkisi aşağı olan qoyunlar balalarını saxlaya bilmir. Dörd hollamaları olur və bu ana özünə hazır eləmir. Və yeyimlənmə də təmiz fərqli icra aparılır inşallah. İndi <laughs> Koyunlarda e, olan. Fəziyatənin hansı ə, nələrdən istifadə etmək lazımdır, toxum tutandan sonra şişək olduğu ə, müddətdə hansı işlər görülməlidir, necə yeyilməlidir, onun haqqında da videolarım var. Bu videoda sadəcə olaraq coach qatılımında daha yaxşı nəticələr əld etmək istəsənizsə, xüsusi reseptlər hazırlayıb ə, sizin ə, öz təsərrüfatınızda istifadə edə bilərsiniz və bu dördlü faizini artaracaq. Yenə deyirəm, bizim ə, Bu panqo nə, əm, tamalar üçün və qoyunlar üçün olar. Var. Bu hal-hazırda dərilində sizə yaradçı olanıdır. Bundan ıı, qatıb yimlərinə hazır edib veririr və burada da bizim dörd tutma faizəmiz daha yüksək olur və bunun sayəsində isə ikizlik faizləri yüksəlir. İkizlik faizini nəyin eləyirəm? Yaxşı tutma üçün iki tərəfdən. Həm qoçumuz daha yaxşı olmalıdır, həm də anaç qoyunumuz bizim daha ıı, yaxşı olmalıdır. Anaç qoyunun daha yaxşı olması üçün isə aşırı zəta qoyunu çökətmək lazım deyil, həm qoçu, həm də ana qoyunu e, sadəcə olaraq müəyyən öz çəkiləri uyğunda e, biz onları toxumluğa atdırmalımızın səbəbində bizim e, ikiz balalarımız yaxud da balana tutma faizlərimiz bizim daha yaxşı olur, e, döl tutlamaları olmur e, və arıq ə qoyunları, anacqoyunlarını mütləq şəkildə ə, bir balaca köçəltmək lazımdır ə, və bunun sayəsində isə sizə 4 uşaqlarımız olmayacaq. Hə, analar qoyunlarına, çox quzuularına çox gözəl ə, baxacaq. Allahın izni ilə inşallah ə, video bu qədər idi. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanalı abunə olmağı və videonu bəyənməyi unutmayın. Sağ olun.